Tovuz rayonunun Dondarkuşu kəndində qətlə yetirilən azyaşlı ölümündə təqsirli bilinən Ülkün Süleymanovun valideynləri baş buraxdığı qarşısında aksiya keçirdilər. Onların etirazı ümumiyyətlə iştirakın gedişinə və son vaxtlar, yəni bildiyiniz kimi prokuror dövlət ittihamçısı Ülkün Süleymanova 20 il azarlıqdan məhrum etmə cəzası istəyib və onun yaxınları tutulub baş prokurorluğun qarşısında etiraz aksiyası. Hal-hazırda onlar 20 avtobusuna gəliblər. Ətrafda polislər var və onların məsələ. Atam əslində çox sağ olun gəlmisiniz. Atam baş prokurorun görüşünə gəlib ki, oğlumu niyə tutmasın? Səbəb nədir? Bax, məhkəmədə də məhkəmə gedişatı onu göstərdi ki, İlkin heç bir günahı yoxdur. Yəni mən özüm dedim gəlməyə ehtiyac yoxdur. Zaten baş prokurorla bağlı artıq qərarını verib, bundan bir ümid gözləməyə, imdad gözləməyin heç bir yeri yoxdur. Amma atam dedi, şəxsən mən görüşmək istəyirəm ki, mənim oğlumu niyə həbs edir? Səbəb nədir? Nə üçün mənim oğlumu sadə bir müəlliməm, müəlliməm? Mənim 6 evladım var. Hamısı ali təhsildir. 3 qızım məktəb müəlliməsi işləyir. Mənim 3 qızımın üstə yaxın üzvüdür. Mən nə etmişəm ki, bu dövlətdə mənim baş prokuror mənim oğlumu həbs edir? Səbəb nədir? Onu mənim üzümə desin və desin ki, doğrudan da bu belə bir ittihamlarla belə bir insanı həbs etmək olarmı? Cinayətkarı tanımırsa, tutmaq istəmirlərsə, mənim oğlumu niyə tutub həbs eləmək istəyirlər? Səbəb nədir? Bax, mənim günahım nədir ki? Oğlumun günahı nədir ki? Bu əziyyət çəkir. İndi bir kəlmə də öz desin ki, mən şəxsən dedim, ehtiyac yoxdur, ata, yaşlı adamsan, gəlmə. Dedi, yox, mən şəxsən özüm gəlmək istəyirəm. Şəxsən baş prokurorun qəbuluna girmək istəyirəm. Cinayətkar özlərini məlumdur. İstəyirlər ki, Mənim oğlumun heç bir günahı yox. Yalnız onu demək baş prokurorun göstərişindən həbs edib kibar istəyirlər. Günahsız bir adamdır. Cinayətkar isə kənarda gəlsin. Öz işinlə başlarından. Əsl cinayətkarın kim olduğu kimlərə bəllidir? Qətinə bəllidir. Bilirsiniz xanım. Qətinə bəllidir. Artıq hər şey, özür istəyirəm, hər şey bəllidir ortada. Yəni bizim biz sadə vətəndaşlarıq. Bizim nəsə cinayətkar axtarmaq nə imkanlarımız yoxdur, nə gücümüz yoxdur. Cinayət işin içində, materialların içində. Əsl cinayətkarın ip uzun göstərən yetərincə izlər var. Amma çox təəssüflər olsun ki, bu izləri araşdırmağa məhkəmə icazə vermədi. Elə bir izlər idi ki, hamısı bir dənə deyildi. Onlarla orada faktlar var idi. Anten dairələri var idi ki, cinayət işin içində materiallar idi. Ona imkan vermədilər. Şahid ifadələr var idi ki, polisin prokurorluğa təqdim etdiyi əsl cinayətin, elə cinayətin necə qurulduğu barəsində şahid təqdim edilər. Həmin şahidin özünün yalan ifadə verməsindən bağlı cinayət işində yetərincə materiallar var. Həmin şəxsin özünün anten dairəsi, Altay Əkbərov, onun anten dairəsi ifadə verdiyi vaxtlara üstə düşmür. Öz ifadəsi üç yerdə ifadə verib, üçü də ziddiyyət təşkil edir. Məhkəmədə verdiyi ifadələrdə ziddiyyət təşkil edir. Anten dairəsi ümumiyyətlə oranı göstərmir. Həyat yoldaşı Gülmürə xanım deyir ki, axşam işdən gəlib, bu adam deyir evdə olmuşam. Cürbəcür ifadələr verir. Xüsusən də bunun bütün cinayətin, yəni hadisənin baş vermə mexanizmi həmin adamın şahidin ifadəsinə əsaslandırılır. Həmin şahidin ifadəsində o qədər ziddiyyətlər var ki, amma polisin əsas verdiyi əsas şahid kim götürülüb? Cinayət işin içində yetərincə ipucuları var. Biz əgər araşdırmaq istəmirlərsə özləri bilərlər. Amma bizim, yəni atamın gəlməkdən məqsədi, bizim məqsədimiz odur ki, biz sadə vətəndaşlarıq. Bizdən nə istəyirsiniz? Axı biz nə etməliyik? Nə iş görməliyik? Biz biz ölkəmizdə inkişaf eləmiş ölkəmizdə rahat yaşamaq istəyirik. Sərbəst yaşamaq istəyirik. Bizim qanunlar çərçivəsində yaşamaq istəyirik. Görmürsünüzmü? Biz 4 ildir qanun dövlətin bizə verdiyi imkanlar çərçivəsində özümüzü müdafiə edirik. Bundan başqa biz necə eləyək ki? Necə eləyək ki biz özümüzü müdafiə edək? Nə etməliyik biz? Biz cənab prezidentə müraciət edirik ki, hörmətli cənab prezident, biz sizə inanırıq. Sizin bu inkişafınıza inanırıq. Amma çox təəssüflər olsun ki, bəzi məmurlar bizə imkan vermir yaşamağa. Biz bu ölkədə rahat yaşaya bilmirik. Siz xahiş edirik bu insanlarla, bu məmurlarla bağlı ciddi tədbirlər görəsiniz ki, bu qədər də haqsızlıq etməsinlər insanlara qarşı. Nə etmişik? Bax, səbəb göstərsinlər ki, bax, filan əsas
Biz ilkinin cinayetkar olmadığına dair sübutlar göstəririk və kimlər bu cinayet törətməsinə dair sübutlar göstəririk. Amma yine ilkin buraxılmır. Səbəb niyə? Niyə axı? Bizim günahımız nədir? Nədir bizim günahımız axı? Biz nə etməliyik? Bəli, prokuror məsələ orasında ki, atamın gəlməyə məqsədi odur ki, biz düşünürdük ki, yəni Allah şahid ki, mən ödüm yoxdur, səmi deyim, mənim ödüm yoxdur. Amma atam düşünürdü ki, mənim oğlum buraxacaqlar. Mənim oğlum günahkar deyil, məhkəmədə də göstərdi özünü. Biz onu qoymurduq məhkəməyə gəlmək, səhhətlə bağlı görürsüz də yəni vəziyyətdir. Amma dura bilmir, deyir, mən gedib şəxsən görüşməliyəm ki, baş prokurorla. Mən onu savadlı, dürüst bir insan tanıyıram. Bu cür deyir Allah şahid. Özü ali təhsilli müəllimdir, düşünür ki, Kamran Əliyev mən bu cür tanıyıram. Mənim oğlum əgər bu boyu savadlarla görürsüz ki, bu boyu cinayəti törətmədiyi halda, mənim oğlum niyə həbs edirlər? Nədir günahı? Adil Bey, məhkəmədə əsas hansı vəsadətlər ki, qəbul olunmadı, onlar ümumiyyətlə bu prosesin taleyini həll edə bilərdi. Məhkəmədə hansı vəsadətlər təmin olunmadı? Cinayət işin içində tikilmiş vəsadətlər deyirəm, hələ başqa vəsadətlər demirəm. O qədər vəsadətlər var ki, cinayət işin içində tikilmişlər deyirəm. Baxın, Panovur rəyi var ki, meyidin yanmasından bağlı göstərir ki, qeyri-mümkün. Bax, 5 dəqiqə 9 saniyədə xarici mütəxəssisdir. Antenn darələri var ki, 6 elektronlu antenn darələri, onu düzgün göstərmir. Antenn Ələkbarov da farklı olaraq cinayət işinin əsasını təşkil edən ifadə verir. Şərifin özünü antenn idarəsi düzgün göstərmir. Yəni, deyir, mən oradan keçmişdim, düzgün göstərmir. Antenn idarəsi ümumiyyətlə cinayət içində kimiş materialdır. Onu təhlil etmək, belə deyim, məhkəmənin borcuydu, eləmədi. Bana o rəyə cinayət içində tikilmişdi, eləmədilər. Antenn idarələrindən başqa ifadələr var ki, orada həmçin Altay Ələkbarovun yalan ifadə verdiyini göstərən şahidlər var. Onu dəvət eləmədilər. Bir də cinayət içində tikilmişdi. Onun ifadəsini bir də tikilmişdi. Bizə dedilər ki, ekspert rəyləri təhlil olsun, ondan sonra olacaq. Ekspert rəylərini gözlədik. Biz inandıq ki, doğrudan deyəcəklər. Özünü çağırır, özünü də çağırmadılar. İfadəsini də almadılar, ifadəsini də təhlil eləmədilər. Bu qədər yetərincə, əgər ilkinin cinayətkar olduğu məlum olsaydı, bunları təhlil edərdilər. İkinci bir məsələ var. Bilirsiniz ki, ilkinin həbs olunmasından bağlı yetərincə sübutlar yoxdur. Hətta toplanmış o yetərincə olmayan sübutların özü saxta yollar məlum olur. Siz yaxşı bilirsiniz də, bizim evdən yorğan üz götürdülər, onu atıblar cinayət. Meydinin ətrafında qırmızı yorğan üzü, qırmızı parça olmadığı halda evdən götürmüş 3 yorğan üzünü, birini atıblar o meydin üzərinə. Bu cinayət məhkəmədə də göstərildi, sübut olundu. Yəni bu boyda əgər ilkin cinayətkar olsaydı, tək bu deyil, yetərincə saxta işlər var, yetərincə. Əgər bu ilkin cinayətkar olsaydı, bu saxta sübutlar toplamağa neyi təsir var? Hacı Bey'in sonunda Məlik Minayə xanım gətirildi. Amma onun gətirməsi, onun cavabı sizi qanə elədi mi? Yox, məhkəmə qoymadı ona yetərincə sual verməyə. Məhkəmə bir dənə söz dedi ki, siz onu çağırmışsınız bir dənə əsasla ki, onun, belə deyim də, onun ərzə yazıb ki, cinayət ilkin günahı yoxdur. İlkin niyə həbs olunur? Allah yanında da böyük. Məhkəmə özü də gördünüz ki, Minayə xanımın dindirilməsindən bağlı yetərincə şərait yaratmadı, imkan vermədi. Çox təəssüf edirəm, mən ona görə indi atamla istəyirik ki, biz atam şəxsən, mən belə deyim, bu yolda ölsəm də belə, qalsam da belə. Çünki görürsünüz yaşlı valideynləri. Onların Allah rızası üçün mən gerçək, biz ümumiyyətlə gerçək deyirik. Yəni, olaraq çünki bu məsələ, məhkəmə məsələ 17-si may saat 16:00-da. İndi biz Kamran müəllimdən xahiş edirik, bizi qəbul eləsin. Qəbul eləsin, atamı şəxsən qəbul eləsin. Mən onların rahatçılığı üçün nə desələr eləyəcəm onlar üçün. Onlar rahat olsun deyə. Geçsinlər, görüşsünlər. Kamran müəllim desin ki, bəli, bu cinayətdə bu qanunlarla insanı həbs eləmək olar. Bizə çıxar evimizə gedir. Başqa şey istəmir. Ekspertlərin rəyində göstərdi ki, prokuror 20 il istədiyi halda görsün ki, orada amma yanmış çuval parçasıdır. Ondan sonra Aysel sabah saatiyə bu materiallar gedir və onun içindən qırmızı 12 kat parça tapılır ki, hansı ki o bizim evdə götürür yorğan üzü bir hissəsidir. Həkimə də göstərildi, bir kəsib götürmüşdür. Mənim ağ sayı şüqadır. Təbii ondan sonra cinis şallardır, olmayan cinis şallardır. Bunlar açıq şəkildə göstərilmir ki, kimlərsə bu cinayət işinə açıq aşkar müdaxilə edib və ilkinin paltarının ipləri dura sürtüb orada göstərirlər ki, ilkinin paltarının ipləri tapılır. Qadir Bey, DNK analizindən bağlı nə deyə bilərsiniz? Biz onu deyə bilərik. DNK analizi olub nə vaxt? Fevral ayının 23-ündə. Düzdür. Bu cinayət içində var. Amma Nərminin qan qrupuna vaxt təyin olub. 24-ü yanvar. 24-ü yanvar bu qan qrupu təyin olandı. İkinci qrup göstərəndə. Axı Nərminin özü həqiqətən də qan qrupu sənədləri 4-cü qrupdur. Niyə bunu təcrübələnməyib DNK eləmirlər? Niyə fevral ayına saxlayıblar? Niyə bizim etirazlarda pasportunda, şəxsiyyət vəsiqəsində, cürbəcür yerdə 4-cü qrup olduğunu göstərdi və təcrübələnmirlərmi ki, hələ DNK eləmirlər? Bu neydi, o meydə olmaya bilərmi? Niyə qan qrupları fərqlidir? Bunu niyə fevral ayında saxlayıb bir aydan sonra edirlər? Hələ Nərminin tapılandan 47 gün sonra. Digər tərəfdən, axı siz də bilirsiniz, Zakir Qarlov məktub yazmışdı ki, bunu Elşən Məmmədov da dedi ki, ekspert eləyən Elşən Məmmədov, ekspertlər idarəsinin rəisi deyir ki, mən onun məlumatı 27-sinə qədər heç kimə verə bilmədim də verməmişəm, həmin o rəsmiyyət başlıyor. Deməli, bu onu göstərir ki, hələ bu qanun taleyi bəlli olmadan Zakir Qarlov 22 yanvardan bunu hardan bilirdi? Belə çıxır ki, biz belə düşünməyə tam da haqqımız var. Ya qanun özü təşkil edib, bura atdırıbdır, bir ikinci qrupdur,
ya da ki siparişle ikinci grup olacağını bilirdi. Biz böyle düşünebiliriz. Bundan başka bu açık şekilde bu göz görselim bundan. Şimdi, Adil Bey bir de orada 30 milligan götürülüp sonra şanlı format. Onlar nereye yerleştirdi? Yok, 30'larını neşe. 30 milligan götürülüp 80 milligan götürülüp. Sonra gel. 25 gün ondan sonra gelip bu Bakı'da Şerif'in öz kızlardı. Hayat yoldaşı gelirler. Şerif'in kızından götürülen kaldı. Devlet ceset o ceset. Şerif de otur. Gelip 80 milligan. Öyle maye kan çıkıyor. Şimdi siz kireşiniz. Bir ele müddette maye kan olar mı? Hemen kan maye kan 80 miligram, 30 miligram, evet 50 miligram da artırırlar. Kızlarından kan götür, sürüptüm gelinle şerimin kızıdı meyit. Allah meyit o meyit döy. Meyitin ölçü düz gelmiyor. Meyitin hiçbir parametre düz gelmiyor. Bunu da bütün prokuratma içinden hamısı bilir. Mahkemede giden mahkeme içinden hamısı bilir ki kim günahsızdır. Ancak onlar planlaştırırlar ki kimse emezine İçini kurbanlık versinler. Ancak onlar kireçmeliler ki. Onların da evlatları var. Onların vicdanları otoyla evlatlarını kireçerler ki. Niye belirliyim ben? Niye bu haksızlığa yol veriyorum? Kimi kaçırlar? Ben de danışacağım abi. Hemen danışacağım. Benim de sözlerim var. Kızlara kurban olur. Aziyet çekenlere. Oturun. Mənim sözlərim odur ki, Allahın altında. Əgər mənim oğlum cinayətkar idisə, başın gözmür, mənim oğlum cinayətkar idisə, 6-sı günü mənim oğlum başdı Bakıda idi, atasının başının üstündə dejur müydü. Həmin günü Şərif gəldi tozdan çöldə oldu, mənim oğlum onun dərdinə layiq oldu. Əgər mənim oğlum cinayətkar idisə, Şirzad Əfqi əskər ol, Elçin qəhrəman ol. Çağlar Cəfərov, mənim biri atasını, başını mənim, mənim önümdən, mən duharlardan yapışanda. Yenə prokuror ki, gələnlər hamısını qəbul edir. Silah zorla, silah zorla mənim ailəmi çaldır. Mənim ailəm 40 il qədəmində bir uçun verdiyi halal pırlan, Heydar Əliyevin cəmlətə verdiyi evlatlara aldığı zəhmətlə. Bu dərəcədə yerləşim çıxarsın. İçin qurbanı verirlər. Belə olmaz. Ailəmin ora gəlib qoysun. Gəlib xəbər. Sən şəkildə dur olmuş. Kim ola edirsən? Bir qız yeni adamlar hamısı bu yaşın. Yalanlar var. Qurban gedər. Elçin qəhrəman ol. Öldü gedənlər. Bu iki yarımda sobut elədi. Prokuror mənim oğluma. Qalçıdan 20 şəhər gəldi. Kimləri o sivarişindən gəldi. Anamın özü alacaq. Şəhər. Yol Çin adını öldürenlerin karşısında bir çıkışım. Beni Azerbaycan oğlanı
Hazırda ya buna bir şey var diyeyim.